Oktyabrın 1-nə dək Check-up mobil tətbiqi üzərindən həyata keçirilən yoxlama zamanı COVID-19 pasportu əldə etmiş vətəndaşlarla yanaşı, immunitet sertifikatı olan və COVID-19 virusuna qarşı birinci doza vaksin sertifikatı olan vətəndaşlar da ictimai yaşa məhsələrinə, mehmanxanalara və iri ticarət mərkəzlərinə daxil ola bilərlər. Bu barədə Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyindən məlumat verilib. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 26 iyul 2021-ci tarixli müvafiq qərarına əsasən günəndən, yəni sentyabr ayının 1-dən etibarən başlayaraq ölkəmizdə koronavirusla bağlı pandemiyanın daha geniş yayılmasının qarşısının alınması məqsədi ilə bir sıra yeni qaydaların tətbiqinə başlanmışdır. Yəni bu qaydaların mahiyyəti ondan ibarətdir ki, istəyir dövlət orqanlarında, istəyir digər təşkilatlarda, bütün xidmət, iş sahələrində, fəaliyyət sahələrində çalışan əməkdaşların sentyabr 1-dən etibarən azı 80% vaksinasiyadan keçməlidir. Oktyabr ayının 1-dən isə, daha doğrusu 1-ci doza vaksinasiyadan keçməlidir. Oktyabr ayının 1-dən etibarən isə əhalinin mütləq əksəriyyəti 80%-dən yuxarı, yəni azı 2-ci doza vaksin vurdurmalıdırlar. Yəni bu olduqca vacib, vaxtında qəbul olunmuş bir qərardır. Məlum olduğu kimi ölkəmizdə yanvar ayının 18-dən başlayaraq yaşı 18 və yuxarı olan əhali kateqoriyasının vaksinasiyası prosesi uğurla davam etdirilir. O cümlədən Qubar ayında da bu proses uğurla davam etdirilməkdədir. Bu məqsədlə Quba şəhərində rayon mərkəzi xəstəxanasında və Quba müalicə diaqnostika mərkəzində vaksinasiya məntəqələri fəaliyyət göstərir. Ondan əlavə yerlərdə səyyar briqadalarımız gündəlik olaraq fəaliyyət göstərirlər. Yəni əhalimiz bu qlobal pandemiyanın mahiyyətini bir daha dərindən dərk edərək vaksinasiya prosesində yaxında iştirak etməlidirlər. Bu qaydalar demək olar ki, bütün qeyd etdiyimiz kimi fəaliyyət sahələrini əhatə edir. Bütün dövlət orqanlarında, özəl sektora aid olan bütün məsələlərdə, ticarət mərkəzlərində, turizm mərkəzlərində, bütün sahələrdə demək olar ki, bu qaydalara ciddi əməl olunmalıdır. Həm orada çalışan əməkdaşların hamısı vaksin vurdurmalıdırlar, eyni zamanda da ki, həmin obyektlərə gələn müştərilər də eyni zamanda hər biri COVID pasportunu və yaxud da ki, yəni immunitet sertifikatını təqdim etməklə yalnız və yalnız həmin müəssisələrə üz tuta bilərlər, ticarət mərkəzlərinə, turizm mərkəzlərinə, digər iş və xidmət sahələrinə. Yəni bu qaydalar olduqca ciddi və vaxtında qəbul olunmuş, tətbiq olunmasına başlanmış qaydalardır. Yəni vaksinasiya prosesində indiyə qədər iştirak etməyən rayon sakinlərimiz də var və onların hər birindən dönə-dönə xahiş edirik ki, vaxt itirmədən təcili olaraq, yəni payment vurdursunlar koronavirusa qarşı özlərinin, cəmiyyətimizin, yaxınlarımızın hər birinin sağlamlığı naminə mütləq və mütləq olaraq biz bu prosesdə fəal iştirak etməliyik. Yəni əhalimizin böyük bir hissəsi vaksinasiyadan keçsə də indiyə qədər, lakin qeyd etdiyimiz kimi xeyli sayda müvafiq yaş kateqoriyası, yəni yaşı 18 və yuxarı olan əhalimizin böyük bir hissəsi xeyli sayda belə vətəndaşlar var ki, rayon sakinlərə indiyə qədər peyvənd vurdurmayıblar. Onlardan da xahiş edirik ki, dönə-dönə, yəni bir daha xahiş edirik ki, bu vaksinasiya prosesində iştirak eləsinlər. Yoxlanış zamanı COVID-19 pasportunu, birinci doza vaksin sertifikatını və immunitet sertifikatını elektron şəkildə təqdim etmək istəyən vətəndaşlar MyGov şəxsi kabinetlərindən qeyd edilən sənədləri aça və ya telefonuna yükləyərək göstərə bilərlər. MyGov mobil tətbiqini ekranda gördüyünüz bu linklərdən yükləyə bilərlər.